Real televiziyasının Rusya bürosu Moskvadan birbaşa canlı bağlantıdadır. Rusya Federasiyasından olan son xəbərlərlə qarşınızdayıq. İlkin olarak sizə COVID-19'la bağlı statistik məlumatları təqdim etmək istərdim. Belə ki, Rusya Federasiyasında COVID-19'a yoluxanların sayı 877.135 nəfər oldu və bu barədə ölkənin Nazirlər Kabineti yanında yazılmış operativ qərargahın məlumatında bildirilir. Qeyd olunur ki, gün ərzində ölkədə 5241 nəfərə COVID-19 diaqnozu qoyulub. Operativ qərargahın digər məlumatında isə bildirilir ki, son sutka ərzində Rusya Federasiyasında 119 nəfər bu virustan vəfat edib və ümumi ölənlərin sayı isə 14.725 nəfərə yüksəlib. Sağalanlar barədə də məlumat vermək istərdim. Belə ki, son 24 saat ərzində Rusiya Federasiyasında 7.235 nəfər bu virustan sağalıb. Ümumilikdə isə sağalanların sayı 683.592 nəfərə yüksəlib. Qeyd edim ki, virus son 24 saat ərzində ölkənin 84 regionunda qeydə alınıb və Rusiya Federasiyası COVID-19'a yoluxanların sayına görə dünya Dünyada 4-cü, COVID-19'dan vəfat edənlərin sayına görə isə dünyada 11-ci yerdədir. Ölkənin Rospotrebnadzor təşkilatından da məlumat var və məlumatda qeyd olunur ki, bu günə qədər COVID-19 səbəbiylə Rusiya Federasiyasında 30 milyondan çox test aparılıb və COVID-19 təhlükəsi ilə hazırda həkim nəzarətində 246 mindən çox insan var. Bu arada Rusiyanın Səhiyyə Nazirliyi də bugün açıqlama verdi və açıqlamada qeyd olundu ki, Rusiyada artıq COVID-19'a qarşı peyvənd hazırdır və sonuncu, üçüncü sınaq mərhələsi keçirilir və Rusiya Səhiyyə Nazirliyinin açıqlamasında onu da nəzərə çatdırıldı ki, Rusiyada əhalinin kütləvi peyvənd olunması oktyabr ayından başlayacaq və ilkin olaraq peyvənd olanlar arasında müəllimlər, həkimlər və yaşlılar olacaq. Bugün Rusiya Federasiyasının prezidenti Vladimir Putin Belarus Respublikasının prezidenti Aleksandr Lukaşenkoya zəng etdi və telefon danışığı zamanı son bir neçə gün bundan öncə Belarus Respublikasında saxlanılan 33 Rusiyalı barədə fikir mübadiləsi aparıldı və qeyd olundu ki, bu məsələ iki dövlətin münasibətlərinə xas olan bir şəkildə, yəni qarşılıqlı anlam şəklində həll olunacaq və Vladimir Putin telefon danışığı zamanı həmçinin nəzərə çatdırdı ki, Rusiya tərəfi Belarusda daxili stabil vəziyyətin olmasında və prezident seçkilərinin sabit keçməsində maraqlıdır. Telefon danışığı zamanı həm də iki dövlət arasında olan münasibətlərin gələcək perspektivləri və bir sıra aktual məsələlər də müzakirə olundu. Bu arada Rusiya Federasiyasının paytaxtı Moskvada Suriya, Liviya və İran İslam Respublikasının nüvə proqramı ətrafında yaranmış vəziyyət də müzakirə olunacaq. Bu barədə isə Rusiya Xarici İşlər Nazirliyinin mətbuat xidməti məlumat yaydı və bildirdi ki, avqust ayının 11-də Almanya'nın Xarici İşlər Naziri Rusiya rəsmi səfərə gələcək və səfər çərçivəsində məhz bu məsələlərlə yanaşı iki tərəfli münasibətlər də müzakirə olunacaq. Bu saat olan məlumatlarımız bu qədər. Realda qalın, ən son məlumatları bizdən alın.